Xaricdə təhsil almaq bir çoxlarının arzusudur. Hər il yüzlərlə tələbə, bakalavr, magistr və doktorantura səviyyələri üzrə təhsil almaq üçün xaricə üz tuturlar. Ancaq bəzi tələbələr var ki, xaricdə oxuyub, gəldikdən sonra diplomları tanınmır. Əsasən diplomların tanınmasından bağlı imtinalar 3 hissədən ibarətdir. Əgər xarici ölkələrdə təhsil alırsınızsa, qiyabi təhsil alma formasında mütləq şəkildə ən azı 14 gün ərzində həmin ölkənin ərazisində olmalısınız, semestr ərzində, eyni zamanda əyani təhsil alırsa 90 günə qədər həmin ölkənin ərazisində olmalısınız. Amma bu müddət olmayanda və onlar bundan bağlı sorğu müraciət edirlər müvafiq sərhəd xidmətinə və məlum olur ki, kifayət qədər müddətdən az həmin ölkədə olublar və bu zaman diplomdan imtina üçün birinci səbəb hesab olunur. Bəzən xarici ölkələrdə, xüsusən Ukraynada, Rusiyada və Gürcüstanda təhsil alanlar var ki, oxuduqları universitet qanun əsasında fəaliyyət göstərmir. Yəni, lisensiyalı universitet deyil və yaxud da ixtisas akreditasiyadan keçməyib və bu da tanınmadan imtina üçün bir səbəb olur. Xaricdə təhsil üzrə mütəxəssis Həsən Qarayev isə bildirir ki, diplomların tanınmamasının səbəblərindən biri də tələbənin tədris müddətində qoyulan qaydalar düzgün riayət etməməsi və məlumatsızlığıdır. Bəs xaricdə təhsil alan tələbə diplomunun tanınması üçün nə etməlidir? Təbii ki, apellyasiya şikayəti vermək mümkündür. Yalnız siz əmin olmanız gərəkir ki, bəli, siz həqiqətən qaydaları pozmamısınız və sizin aldığınız diplom legaldır. Bundan əminsinizsə, təbii ki, təkrardan apellyasiya şikayəti verib diplomunuzu təsdiqlədə bilərsiniz. Təbii ki, bu siyahı var, amma bu siyahı hər il güncəllənir, yenilənir. Təbii ki, siyahıda olan universitet növbəti tədris ilində siyahdan çıxarıla və yaxud da ki, tanınan bir universitet siyahıya əlavə oluna bilər. Tələbənin hansı formada universitetə daxil olmanın heç bir önəmi yoxdur. Təhsil aldığı müddətdə təhsil aldığı ölkənin qaydalarına riayət etməsi gərəkdiyini, təhsil aldığı müəssisənin qoyduğu qayda və qanunlar çərçivəsində təhsil başa vura bilirsə, uğurlu bir şəkildə diplom təsdiqlənir. Diplomun tanınma müddəti minimum 6 ay, maksimum 2 il ərzində həyata keçir. Tələbələr ilk olaraq Təhsildə Keyfiyyət Təminatı Agentliyinə müraciət edə bilər. Asuman Pünhan, Ələkbər Baxşıyev.